Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ötən gün Milli Məclisin deputatı Gəncə Paşayeva vəfat edib. Baku Vez xəbər verir ki, hazırda İzər Məscidində mərhumla vida mərasimi keçirilir. Mərasimdə millət vəkilinin ailə üzvləri, yaxınları və bir sıra dövlət və ictimaiyyət nümayəndələri iştirak edirlər. Gəncə Paşayevin cənazə namazı qıldıqdan sonra 2-ci Fəxri xiyabana aparılacaq. Deputat orada torpağa tapşırılacaq. Qeyd edək ki, Milli Məclisin Mədəniyyət Komitəsinin sədri deputat Gəncə Paşayeva sentyabrın 28-də müalicə olduğu Mərkəzi Klinik Xəstəxananın reanimasiya şöbəsində vəfat edib. Allah rəhmət eləsin.